Azərbaycanın gənc və istedadlı mühəndisi Çingiz Mustafayev paylaşdığı postla diqqət çəkib. Miqas xəbər verir ki, mühəndis sosial media hesabında köhnə fotosunu paylaşıb. İsraildə çəkdirdiyi fotoda mühəndinin maska giydiyi gözdən qaçmayıb. Fotoya mən 2019-cu ildə artıq söhbəti bilirdim. Özünüzü qoruyun, möhkəm və pozitiv olun. Evdə qalın şərhini yazan müğənni izləyicilərin şərh atəşinə tutulub. İzləyicilər posta, bizə niyə deməmişsiniz, siz masonsunuz, fala baxırsınız kimi şərhlər yazıblar.